Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Vladimir Putin öz komandası daxilində ona qarşı olan bəzi konstruktiv qüvvələr tərəfindən devrilə bilər. Telegraf.com xəbər verir ki, bunu Rusiyalı keçmiş deputat və hüquqşünas Mark Feigin deyib. Hakimiyyət daxilində müəyyən konstruktiv qüvvələr var. Hesab edirəm ki, onların bir qrupu Putinə qarşıdır və onu devirmək gücünə malikdir. Qənaətimə görə onlar hakim komandanın müəyyən hissəsini qurban verməklə öz nəzarət rıçaqlarını qoruyub saxlamağa çalışırlar, sabiq deputat bildirib. Feiginin fikrincə, bu konstruktiv qüvvələr Ukraynadakı müharibənin məsuliyyətini bölüşmək istəmirlər. Hadisələrin belə bir gedişatı istisna deyil. Zənnimcə küçələrdən də bu qüvvələrə dəstək gələcək. Bundan əvvəl Mark Feigin iddia etmişdi ki, Rusiya ordusu Ukraynada tam məğlubiyyətə uğrasa, Kırım və Donbas da daxil olmaqla bu ölkənin işğal edilmiş bütün ərazilərindən geri çəkilsə, o zaman Putinin hakimiyyətinə son qoyulacaq.